Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan New York'da BMT Baş Assambleyasının 74-cü sesiyasındakı çıxışının ardından liderlər üçün təşkil olunan ziyafətə qatılmayıb. Axaras xəbər verir ki, bu barədə Hürriyyət yazıb. Ərdoğanın ziyafətə qatılmamasına səbəb Misir Prezidenti Əbdülfəttah Sisinin, ABŞ Prezidenti Donald Trump və BMT Baş Katibi Antoni Guterreşlə eyni masa ətrafında əyləşdiyini öyrənməsi olub. Masa ətrafında həmçinin Almaniya kansleri Angela Merkel və Polşa prezidenti Andrzej Duda da əyləşib. Spirtli içkidən istifadə etməyən Trump içi şirə ilə dolu qədəhini qaldıraraq qonaqları salamlayıb. Misir liderinin 2014-cü ildə olduğu kimi yenə də Trumpın masasında əyləşməsi diqqət çəkib. Xatırladaq ki, Ərdoğan 2014-cü ildə ABŞ prezidenti Obamanın masasında Misir lideri Əbdülfəttah Sisi əyləşdiyi üçün ziyafətə qatılmamışdı. Ərdoğan ziyafətdə iştirakdan imtina etməsinin səbəbini eyni masada əyləşib, çevrilişçiləri qanuniləşdirə bilmərəm sözləri ilə izah etmişdi. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.